Sergey Kuzmin Ukrayna 100 kilogramda. Finalda Darius Sujosla qarşılaşacaq Polşalı atletlə. Darius Sujos qeyd edək ki, yarın finalda Vladimir Stepanovu məğlub etmişdi. Mübarizə davam edir. İki idmançı arasında. Sergey Kuzmin, Darius Sujosa qarşı mübarizə aparır. Polşa və Ukrayna. İdmançılar üzə gəlirlər. Və ekranda görək hansı güclü olacaq. Çox gərgin mübarizə gedir. Və nəticədə qalib Ukraynalı idmançı olur. Sergey Kuzmin 100 kilogramda Grandmasterlər arasında çempiondur, Avropa çempiondur.